Azərbaycan tərəfinə Almaniyanın ictimai televiziyası ZDF-in çəkiliş qrupunun bütün gücü ilə futbol üzrə Avropa çempionatının Bakıda keçiriləcək 4-də 1 finalına can atmasının Qərbə görnənə niyyəti məlum olub. Haqqın azın əldə etdiyi məlumata görə ZDF telekanalının əməkdaşları bəzi Azərbaycanlı həmkarları ilə birlikdə İkinci Qarabağ müharibəsi zamanı azad olunmuş ərazilərə baş çəkmə planları qururlar. İf baxışdan bu jurnalistin xoşməramı kimi görünür. Lakin Alman jurnalistlərinin niyyətlərində qəlb olan budur ki, onlar həmin ərazilərə rəsmi Bakıdan xəlvət kənar yollarla keçmək istəyirlər. Amma bu qeyri-ciddi avantura Azərbaycan qanunlarına birbaşa ziddidir. Əlbəttə ilk növbədə jurnalistlərin özləri üçün təhlükəlidir. Ağış statlı stilin yerlər Erməni qoşunlarının müdafiə istehsalmalarından və minalanmış çöllərdən keçməlidilər. Azərbaycan blokpostlarının qoyulduğu yeganə təhlükəsiz yollardan keçmək isə baş tutmayacaq. Çünki bunun üçün Azərbaycan hakimiyyətinin sanksiyası lazımdır. Hansı ki bu icazəni almaq üçün Almanlar nəyə görəsə müraciət etməyiblər. Dikanlı məftillərlə əhatə olunmuş minalı çöllərə daxil olmaq rasionall və qanunpərəst Almanların ağlasığan məntiqi ilə heçcür uzlaşmır. Bizə isə Bakıda bu sualları vermək qalır. Nəyə görə Almanlar azad edilmiş Qarabağ-a xəlvətə daxil olmaq istəyirlər? Əgər nüfuzlu ZDF kanalının jurnalistləri öz tamaşaçılarına Erməni işğalçılarının vəhşiliklərini və barbarlıqlarını çatdırmaq istəyirlərsə, nəyə görə hər şeyə maraq göstərən bu jurnalistlər onlara yaraşmayan belə hərəkət etmək istəyirlər? Daha asan olmazdı ki, Azərbaycan hökumətinə müraciət etsinlər və prezidentin özünün saldığı yolla Qarabağın dərinliklərinə, Laç Şuşa-ya qədər getsinlər. Üstəlik, Alman jurnalistlərinin Barbarossa planının üzə çıxmasından saatlar əvvəl Z ZDF kanalına yaxın olan ARD telekanalı öz efirində Azərbaycan barədə qərəzli və açıqaşkar ədəbsiz film nümayiş etdirdi. Görünür, ARD estafeti ZDF-ə vermək istəyirdi. Bu da Avropa Oyunları ərafəsində Alman siyasi texnologlarının olduqca pis filminin ssenarisini xatırladır. Bu cinonu biz bir dəfə görmüşük. Bir az da dərindən nəzər salsaq, lap heyraniz məqamlar ortaya çıxar. Budur bir neçə həftədir Bakıda, o cümlədən Almaniyadan olan beynəlxalq ekoloqların səsçikli araşdırmasından sonra Alman kapitalının iştirakçısı olduğu Qalmaqallı Əhvlət Böyüməkdədir. Məlum olub ki, Araççayının qollarından biri olan Oxsuçaydakı ekosistmdə Almaniyanın iri şirkətinin əli var. Bu şirkət Zəngəzur mis-malibdən kombinatının səhmdarıdır. Azərbaycan hökuməti Almaniya hökumətinə Bundestaq və Yaşıllar partiyasından müraciət edərək Prusiyanın Afrika izması müstəmləçə dövrünə xas olan Azərbaycan, İran və Erməni xalqlarının gələcəyini, sağlamlığını təhlükə altına qoyan soyğunçuluq əməllərinə dərhal reaksiya verməyi xahiş edib. Bu qalmaqal Azərbaycan ictimaiyyətini həyəcləndirsə də, Almaniyanın Bakıdakı səfirliyə, bu ölkənin Xarici İşlər Nazirliyi və Bundestağı Yaşıllar partiyası heç bir reaksiya vermir xüsusi sanitləşdirilməsinə və azad edilmiş Şəngilan rayonunun ekoloji fəläşəh zonasına çevrilməsinə dair Azərbaycanlı jurnalistlərin sorğuları qarşısında dəmir sükut hökm sürür.